Dəmiz infüzorların ümumi xüsusiyyətləri, mürəkkəb quruluşa malik olmaları, saprobit bir də parazit nümayəndələri haqqında qısa məlumatı verməkdir. Deməli, hər şeydən əvvəl, deməli, əvvəlcə nəzərinizə çatdırım ki, bir hüceyrəlilər haqqında ümumi yəni biliklərinizi təkrar keçək. Yəni, çünki bunları bilmədən biz bu nümayəndələr haqqında daha geniş ətraflı məlumat verə bilmərik. Deməli, bir hüceyrəli heyvanların bu yarım aləmdə özünüz də görürsünüz ki, bunların qrup şəklində quruluşunu görürsünüz. Yəni, sarkal mastikaporlar, sporlar, infüzorlar olmaqla üç əsas böyük qrupa bölünür. Əvvəlcə onu deyim ki, bir hüceyrəli eukaryot canlılardır. Yəni onların hamısı deməli bir hüceyrədən təşkil olunubdur. Bədəni isə müstəqil orqanizmə xas olan funksiyaları yerinə yetirə bilmə xüsusiyyəti ilə deməli digərlərindən fərqlənir. Bundan əlavə deməli, hüceyrələri sitoplazmadan bir növbədən ibarət olur. Əsasən dəniz və şirin sularda yaşayır. Eyni zamanda nəm torpaqlarda, insanın və heyvanın orqanizmlərində də yaşayan deməli, bir hüceyrələrə rast gəlinir. Deməli, bunlarda hərəkət orqanoidləri, özünüz də bilirsiniz, məsələn, amöblərdə yalançı ayaqlar, qamçılarda yaşılı evlena və yaxud da ki, volvoxda qamçı şəklində olur. Sonra, məsələn, infüzorlarda kirpiklərin köməyi ilə onlar hərəkət edirlər. Yəni, bunların uyğunlaşdırmağına və yaxud da ki, yerinə yetirdiyi funksiyalardan asılı olaraq bu ibtidailərdə hərəkət orqanoidləri də bildiyiniz kimi müxtəlifdir. Məsələn, sporlarda heç ümumiyyətcə hərəkət orqanoidi yoxdur. Yəni, bəzi nümayəndələri də vardır ki, onlar ümumiyyətcə hərəkətsizdir. Bunlarda, yəni bir hüceyrəlilərdə tənəffüs bildiyiniz kimi bütün bədən səthi ilə gedir. Avtotrof ibtidailərdə isə məsələn oksigenin qılafdan keçmək istiqaməti də sutkanın vaxtından asılı olaraq dəyişir. Sonra qidalanmaları əsasən bunlar heterotrof yolla qidalanırlar. Lakin bəzi deməli ibtidailərdə məsələn yaşıl evrenada volvoxda bilirsiniz ki, bunlar avtotrofdurlar. Heterotrof nümayəndələrində məsələn qida maddələri həzm qovucuğunda həll olunur və fagosit xarakteri daşıyır. Onun da nə olduğunu gözə bilirsiniz. Sonra bölünmə və sistalaşma zamanı isə məsələn bunlardan ibtidailər qidalanmırlar. Yəni ifrazat bunlarda maye tullantı məhsulları onlar yığılıb açılan ifrazat vakuolları vasitəsilə xaric olunur. Çoxalmalarına gəldikdə isə çoxalmaları bunların əsasən qeyri-cinsi yolla, yəni ikiyə bölünmə yolu ilə, lakin bəzi nümayəndələri var ki, bunlarda cinsiyyətli çoxalma da, yəni konyugasiyada rast gəlinir. Və xarici qıcığa qarşı sitoplazmadakı oyanma ilə cavab verirlər. Yəni, xarici qıcıq dedikdə, məsələn, bunlara duzlu su, işıq, istilik və s. göstərə bilərik. Məsələn, əksər bir hüceyrələrdə, məsələn, əlverişli şəraiti, məsələn, isti hava, soyuq havada, quraqlıq, hüceyrə xaricdən qalın örtüklə örtülü tikilir. Bu da sista əmələ gətirir və təbiətdə maddələr dövranında, yəni bir hüceyrə həm də ki, su heyvanlarının eyni zamanda qidasını təşkil edir. Yəni, bir hüceyrəlilər haqqında ümumi yadınıza salmaq istədiklərim bu qədər. İndi gələk təsnifata. Yəni, əvvəlcə bilməlisiniz ki, tip sarkoma sikaforadır, sarkoma sikaforlar tipidir. Sinif sarkodina, yəni sarkodinlər sinifi. Dəstə amobina, yəni amoblar dəstəsi. Növlərinə, məsələn, adi amob, amoba proteus, sonra dizenteriya amobu, entamoba histolitika, sonra ağız amobu, entamoba gingivalis, bir də bağırsaq amobu, entamoba coli. Yəni, bu, bunların təsnifatı da hansı ki, mən sizə dedim, bunlara mütləq nəzər yetirməniz vacibdir. İndi isə adi amobdan başlayaq. Hani adi amob şəkildə də görürsünüz onun əsas hissələrini. Ümumiyyətcə, sarkozinlər sinifinə daxil olan nümayəndələrin bədəni özü xaricdə membranla əhatə olunmuşdur və bədən formaları da onlarda sabit deyildir. Və hərəkət orqanellası da bunlarda yalançı ayaqdır və eyni zamanda, baxın, şəkildə də görürsünüz, yalançı ayaqlarının vasitəsilə onlar hərəkət edirlər. Yəni, bir də metabolizmin son məhsullarında, yəni bədənin istənilən nahiyələrindən onlar xaric ola bilirlər. Bir ədəd yığılıb açılan bunların ifrazat vakolu vardır, əksərəndə isə bunlar bir nüvəyə malik olurlar. Bax, burada da yəni onların yenə quruluş tximini göstərmişəm. Burada da hüceyrənin bütün proseslərini nəzərə tutulan gördüyünüz kimi burada nüvəsi yerləşir. Baxın, burada nüvəsi yerləşir ki, həmin nüvə də çoxalma prosesində iştirak edir. Membran tənəffüs və ifrazat funksiyalarını yerinə yetirir. İfrazat və yaxud da ki, həzm qovucuqları bunlarda daim olmayıb, gəh itir, gəh də ki, görünə bilir. Sonra tənəffüsü bunların bütün bədən səthi ilə gedir. Eyni zamanda, məsələn, adi amöbdə heterotrof yolla bunlar qidalanırlar. Qida maddələri həzm qovucuğunda həll olunur və
fagosit xarakteri daşıyır. Bölünmə və sistalaşma zamanı isə bunlarda qidalanma prosesi olmur. Və bayaq da qeyd elədiyim kimi, ümumi deməli bir hüceyrələr haqqında məlumat verəndə də sizin nəzərinizə çatdırdım ki, onlar deməli qeyri əlverişli şəraitdə bunlar deməli sistalaşma xüsusiyyətinə malik olurlar. O cümlədən də adi əmmo buna misaldır. Çoxalmaları qeyri-cinsiyyətli yolla bədənin iki yerə bölünməsi yolu ilə olur. Bəzi nümayəndələrdə, məsələn, foraminiferlərdə isə cinsiyyətli çoxalmaya da təsadüf olunur. Məsələn, burada isə deməli qeyri-cinsi yolla çoxalmanın bir şəkilidir. Eyni zamanda dizenteriya əmobu deməli xarici görünüşünə görə adi əmoba oxşar olub. Ondan deməli yalançı ayaqlarının qısa olmasına görə fərqlənirlər. İnsanın yoğun bağırsağında əmob dizenteriyası və ki qanlı ishal xəstəliyini deməli törədə bilirlər. Dizenteriya əmobu insanın orqanizmində 4 növbəli sist mərhələsində, deməli sist mərhələsində tərkib edə bilir. Bir də dizenteriya əmobu haqqında bir şey də nəzərinizə çatdırım ki, deməli bu əmob dizenteriyası xəstəliyini dedim ki, törədir. Bunlar nəcis, torpaq, su, qida, çirkli əllər, ağız vasitəsilə deməli orqanizmə daxil olurlar və əsasən yoğun bağırsaqda və bəzən də daxili orqanlarda deməli bunlar parazitlik edirlər. Bəs dizenteriya əmobunu aşkara çıxartmaqdan ötürü ən çox deməli işlənən üsul nəcisdən yaxma götürülür, yəni nəcisdən götürülmüş yaxma və eyni zamanda da qan zərdabı deməli mikroskopda baxılır, aşkar olunur. Və demək olar ki, hər yerdə müşahidə olunur, ən çox da deməli dizenteriya əmobu və onun törətdiyi məhz dizenteriya xəstəliyi deməli daha geniş yayılmışdır. Burada da yəni dizenteriya əmobu eyni zamanda endoplazmasında erotrositlərin olması bu parazit üçün olan deməli diaqnostik əhəmiyyətə malikdir ki, bu əlamətə görə o bağırsaq əmobundan məhz fərqlənə bilir. Sonra bağırsaq əmobu gəlir, yəni entamoba koli. Yəni bağırsaq əmobu xəstəlik törətmə xüsusiyyətinə malik deyildir. Yəni bağırsaq əmobu iki deməli kiçik və iri vegetativ formaya malik olan, yəni forma minuta və forma magna olan növədən ibarətdir ki, bədən dairəvidir, düzgün olmayan şəkildə olur və dizenteriya əmobuna nisbətən bunlar daha zəif hərəkətli olurlar. Sonra ağız əmobu da deməli bakteriya və leykositlərlə bunlar əsasən deməli qidalanırlar. Öz quruluşlarına görə deməli dizenteriya əmobu əmobunə oxşuyurlar. Yəni bunlarda bakteriyalarla və leykositlərlə qidalandıqlarına görə bəzi alimlər onu xəstəlik törətməyən bir növ kimi görür. Ancaq tədqiqatçıların fikrincə ağız əmobu erotrositləri udmaq xüsusiyyətinə malikdir və bu parazitdə sistanın olmasını əksər tədqiqatçılar inkar edirlər. Yəni onun patogenliyi haqqında müxtəlif fikirlər söylənir. Bir qrup tədqiqatçılar onu parazit, digərləri isə deməli saprofit orqanizm kimi hesab edirlər. Burada da yəni adamob onun hissələri, yəni özünüz də şəkildə də görürsüz, sitoplazması, nüvəsi, ifrazat qovucuğu, həzm qovucuğu, yalançı ayaqlar və plazmatik membranı deməli şəkildə də aydın görsənir. Deməli ikinci bizdə nümayəndəmiz isə ikinci deməli infizorlardır. İnfizorların deməli kirpikli infizorlar bərabər kirpiklər dəstəsinə malik olan növlərindən infizor tərlik, bir də bağırsaq balantidisi haqqında bugün məlumat verəcəm. Deməli, infizorlar tipi, ümumilikdə deməli tip haqqında onların əsas xarakter xüsusiyyəti haqqında istəyirəm bir neçə məlumatı nəzərinizə çatdırım. Daha doğrusu bu məlumatları bilirsiniz. Sadəcə olaraq, yəni yadınıza salmaq məqsədimlə demək istəyirəm. Yəni bunların deməli bədəni xaricdən deməli çoxlu miqdarda bildiyiniz kimi kirpiklərlə əhatə olunmuşdur. Kirpiklərin altında isə pelikula pərdəsi vardır ki, həmin kirpiklər bədəni xaricdən ya tamamilə ya da ki qismən örtürlər. Elektron mikroskopu vasitəsilə müəyyən edilmişdir ki, kirpiyin deməli mərkəzində uzunluğu olan 2 fibril və onun periferiyasında olan 9-2 qat deməli fibril yerləşir ki, yəni periferik fibrillər ektoplazmaya, bazal cisimciyə daxil olurlar ki, bunlarda da bütün infizorlarda, məsələn, bir qrup endosmatik yolla qidalanan endoparazitlərdən başqa, yəni onları çıxmaq şərti ilə, hüceyrə ağırcığı, yəni sitostom vardır. Tipin ən mühüm, ikinci mühüm xüsusiyyəti isə, deməli, onun hər bir nümayəndəsində müxtəlif ölçü və funksiyaya daşıyan iki nüvənin, makronukleosun və mikronukleosun olmasıdır ki, infizorlar üçün bu əsas xarakteri əlamətlərdir. Bir də onların əksəriyyəti əsl kirpikli infizorlar sinifinə daxildirlər ki, bütün ömrü boyu, məsələn, burada sistem mərhələsinin çıxmaq şərti ilə,
kirpiyə malik olurlar. Bunlarda deməli sorucu infizorlar sinfinə daxil olan deməli bir qrup nümayəndələri vardır ki, onların həyat dövriyyəsinin müəyyən vaxtlarında kirpiklə örtülü olurlar. Tənəffüs bunlarda deməli bütün bədən səthi ilə gedir. Eyni zamanda həzm beyfrazat vakuollarından ibarətdirlər ki, bunlarda bundan başqa bu şəkildə də görürsüz onların müxtəlif formalı şəkillərini nəzərinizə çatdırmaq istəyirəm ki, bunlarda deməli çoxalmaları həm cinsi həm də ki qeyri-cinsi yolla gedir. Bundan əlavə məsələn infizorun tərliyin qeyri-cinsi çoxalması zamanı hüceyrənin ikiyə bölünməsi yolu ilə baş verir. Məsələn, çoxalma prosesi zamanı əvvəlcə bildiyiniz kimi nüvə bölünür, sonra sitoplazma ortadan iki yerə bölünür. Qeyri-cinsi çoxalma zamanı təxminən deməli, bir sutkadan sonra infizor tərliyin bölünməsi nəticəsində iki cavan tərlik əmələ gəlir. Ancaq cinsi çoxalma isə, deməli, bunlarda konyugasiya prosesi əlverişli şəraitdə, deməli, baş verir. Bundan əlavə, deməli, bunların saprovit və parazit nümayəndələri vardır ki, bunlardan da bir nümayəndə kimi, deməli, bağırsaq palandetisini göstərə bilərik. Bağırsaq palandetisi haqqında nə demirlər? İnsanın bağırsağında yaşayır, parazit olub, onlar xroniki dizenteriya əmələ gətirirlər. Bədənin deməli ön hissəsində infizorlar üçün olan xarakterik olan deməli sitostom yerləşir. Sitostom peristomdan və yaxud da ki qıfa bənzər ublaqdan ibarətdir. Bundan əlavə sitostom formaca yarıq şəklində olurlar. Yəni bədənləri perpendikulyar yerləşirlər bunların. Bədənin ortasında lobya şəkilli, lobya formalı iri nüvə, yəni makronükleus, bir də onun əyilmiş iç tərəfində isə dairəvi kiçik, deməli, mikronükleus yerləşir, yəni kiçik nüvəsi yerləşir. Bunlarda iki yığılıb açılan ifrazat vakuolu vardır. Müxtəlif qida qalıqları və yaxud da ki eritrositlər parazit qidasını təşkil edirlər. Bunun əlavə, deməli, balantidi, balantidioz xəstəliyini törədir və orqanizmə bunlar əsasən nəcis, su, qida, tərəvəz, əllər və ağız vasitəsilə daxil olur. Yəni əllər və ağız vasitəsilə dedikdə, yəni natəmizlik, deməli, geyenaya düzgün əməl olunmadıqda, çirkli əllər vasitəsilə, ağız vasitəsilə deməli bunlar daxil olur. Daxil olduqda yoğun bağırsaqda bunlar parazitlik edirlər. Bunları aşkara çıxartmaqdan ötürü yenə də nəcisdən yaxma götürülür, hazırlanır və rənglənmiş yaxma isə mikroskop altında öyrənilir, aşkara çıxarılır. Yayılmasına gəldikdə isə bunlar hər yerdə demək olar ki, təsadüf olunur. Ancaq ən çox bunlar da deməli cənub bölgələrində deməli geniş yayılmışdır. Və bugünkü dərsimizdə əsas ümumi sizə nəzərinizə çatdırmaq istədiklərim bu qədər. Hər iki mövzuya aid olan sualların, yoxlama suallarını da burada sizin nəzərinizə çatdırmaq istəyirəm. Deməli, birincisi, yəni əvvəlki dərslərdən də təkrar edəməklə bir hüceyrələr, çox hüceyrələr, onların oxşar fərqli xüsusiyyətləri, metabolizmin son məhsullarının bədəndən necə xaric olması, ibtidai orqanizmdə sistanın əhəmiyyəti, ümumiyyətcə sistalaşma prosesi necə gedir? Bir hüceyrələrdə çoxalma formaları, hərəkət orqanoidləri, sarkodinlərin insanda parazitlik edən nümayəndələri, dizenteriya əməbi, yəni infizorlarda makronükleosun kirpiyin quruluşu, formaları, qidalanmaları, balantidi, balantidiozun klinik əlamətləri, sonra bundan əlavə dizenteriya əməbinin də həmçinin yoluxma yolları. Deməli, bugünkü mövzularımız bu qədər. Yenə dərsiniz də sizə məlumdur. Hər iki dərslikdən öyrənə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun uşaqlar.